Bəs onda bugündən ali və orta ixtisas təhsil müəssisələrində 2020-21-ci tədris ilinin payız semestrinin imtahan sessiyasına başlanıb. İmtahanlar necə təşkil ediləcək? Sujeti izləyək, ətraflı məlumatımız olacaq. İmtahanlar 4 həftə ərzində keçiriləcək. Təhsil Nazirliyinin mətbuat xidmətinin rəhbəri Cəsarət Valehov bildirib ki, bununla bağlı Təhsil Nazirliyi Emin Əmirullayev müvafiq əmr imzalayıb. Müəyyən fənlər üzrə imtahanlar əyani formada keçiriləcəyi təqdirdə koronavirus infeksiyasının profilaktikasına dair metodik göstərişlərə riayət olunacaq. İmtahan suallarına gəlincə, ali və orta ixtisas təhsil müəssisələrinin bilavasitə pedaqoji professor müəllim heyəti tərəfindən hazırlanmış suallardır və onlar müvafiq olaraq dövrün şərtlərinə uyğun olaraq təqdim olunur və bu şərtlər nəzərə alınır. Bilirsiniz ki, dərslər də Microsoft Teams platforması üzərindən həyata keçirilir və bununla bağlı Təhsil Nazirliyi bilavasitə müvafiq həmin platformanı təqdim etmişdi, elə tədris ili başlamamışdan öncə. Cəsarət Valehov həmçinin bildirib ki, imtahanların təşkilində nöqsanlara yol verən şəxslər barədə müvafiq qaydada tədbirlər görüləcək. Ali və orta ixtisas təhsil müəssisələrinin imtahan qərargahları var ki, onlar tələbələr öz müxtəlif müraciətlərini onlara həmin qərargahlara da edə bilərlər və bununla bağlı müvafiq şəxslər onların qeyd alırlar müraciətlərini və cavablandırılacaq. Qeyd edək ki, sessiya bitdikdən sonra nəticələr barədə 10 gün müddətinə Təhsil Nazirliyinə yekun hesabat təqdim ediləcək. Əkbər Əlizadə, Tural Qasımov, Aytən Qurbanova, ATV Xəbər.